Amma bir təhribat haqqında da danışaq, sevin çıxarım. Bu mən onu ciddi sayıram, bu GPS sisteminə müdaxilələr hava nəqliyyat sistemində. Bəli, bəli. Bəl. Bir neçə gün öncə Azərbaycan Müdafiə Nazirliyində bəyanat oldu ki, reystə mülki təyyarələrimizin birinə GPS sistem. Az qala mən baxdım dəqiqələrinə, 25 dəqiqə civarı GPS sistemi çalışmırdı. Və daha sonra Azərbaycan Müdafiə Nazirliyi Rus hərbi kontingentinə bununla bağlı xəbərdarlıq edib. Bu xəbərdarlıqdan sonra Bakı Butaş, Bakı Praqa, Bakı Qəbələ restlərində yerə müdaxilələr olub. Burdan nə nəticə çıxar? Ya bu müdaxilələri separatçılar edirlər, ya da ya Rus hərbi kontingenti edir, ya da ikisi birlikdə bizə qarşı təxribat həyata keçirlər. Bu Dağbastda separatçılıq başlayanda 2014-2015-ci illərdə həmin o separatçılar Rusiya ilə birlikdə Hollandiya, Malaziya mətəyyarəsini vurdular. Yüzlərlə mülki insan həlak oldu. İndi nəc mü rusiya boynunu almayır. Allah eləməmiş, Allah eləməmiş. Qarabağ səması bizim hansı mülki təyyarəyə qarşıb. Belə bir təxribat həyata keçirsələr, bunun altından qalxa bilməyəcəklər. Ya belə bir təxribatda mən əslində istisna deyiləm. Səsəvin 4-5 reysimizə GPS sistemində müdaxilə edib 20 dəqiqə, 25 dəqiqəlik bu çox təhlükəli də əslində təyyarələ. Fasilə yaranıbsa və bundan nəticə çıxarılmıybsa, deməli bu təxribatlar davam edə bilərlər. Və mən istisna etmirəm ki, siz də bir qədər öncə sadaladınız, hansısa bir başı pozulub, elə bir təxribat törədə bilər ki, və belələri ola bilər, qəsdən ki, yenə də savaş çıxsın və bu savaşdan güya bunlar udub çıxsınlar, amma yenə də zərbə alacaqlar.